Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Elhamdülillahi hamden ketiren tayyiben mübareken fi kema yuhibbu Rabbuna ve yerda. Allahümme salli ala Muhammedin ve ala ali Muhammedin kema salleyte ala İbrahim ve ala ali İbrahim inneke hamidun mecid ve barik ala Muhammedin ve ala ali Muhammedin kema barakte ala İbrahim fil alemin inneke hamidun mecid. Değerli kardeşler, hürmetli Müslümanlar. Allah Subhanahu ve Taala'nın ayelerinden bir ayəni oxuyacaq bugün. Bu ayə də başqa ayələr kimi özündə müəyyən xeyirlər, faydaları daşıyır. Burada Allah Subhanahu və Taala bizlərə müəyyən bir xüsuslarda dərs keçir və bizə Quran elmlərindən müəyyən bir elmləri öyrədir. O da hamımızın həftədə ən azı bir dəfə oxuduğu surədən olan bir ayədir. Kəhf surəsinin 46-cı ayəsində Allah Taala buyurdu ki: "El-mal vel-banun zinetul hayatid dunya vel-baqiyatu salihat hayrun inde rabbike sevaben ve hayrun amela." Var dövlət, Allah burada yəni bizlərə müəyyən bir xüsusları açıqlayır. Deyir ki, var dövlət və övladda dünya həyatının bərbəzəyidir. İki şey burada Allah Taala buyurdu. Var dövlət və övladlar. Nədir bunlar? Bunlar dünya həyatının bərbəzəyidir. Aydındır. Bu birinci dəstə. Bu Qurandan bu ayənin Kəhf surəsinin 46-cı ayəsinin birinci hissəsi Allah Teala bizlərə bəyan edir. Yəni dünya həyatının, var dövlətinin, mal mülkün nə olduğunu Allah Teala bizlərə bildirir. Və Allah Teala var dövlətin bizlərə dünya bərbəzəyinin olduğunu bildirdi. Və ayənin axırısınca Allah Teala bizlərə buyurur ki: "Əbədi qalan yaxşı əməllər isə Rəbbinin yanında savab və ümid baxımından daha fəzilətlidir." Aydındır. Təfsil-ü şiqqul əvvəl. Burada birinci ayənin birinci hissəsinin bəyanı. "El-mal vel-banun zinetul hayatid dunya." Var dövlət, övladlar dünya həyatının bərbəzəyidir. Burada Allah Subhanahu və Teala malı övladlardan zikirdi, övladlardan öne keçirdi. Bəli. Allah razı olsun. Cəzakallahu xeyr. Övladlardan birinci malı zikr etdi və övladları sona saldı. Burada müəyyən bir hikmət var. Burada Allah Subhanahu və Teala qaddəmə Teala'l mal'əlləli li'anna zinetəl mali a'ammu və əşməl. Çünki burada Allah Teala'nın malı öncəyə zikr etməsində daha ümumilik və daha insanların daha əhatə etməsi, ehtiva etməsi yer aldığından dolayıdır. Hər bir insan fərq etməz. İstər evli olsun, istər subay olsun, istər böyük olsun, istər kiçik olsun. Hamısı mal mülkdən istifadə edir. Özü üçün faydalanır. Lakin bu mal mülkdən insan fərq etməz. Hər bir sinif insan maldan, mülkdən öz mənfəətinə faydalı həyat sürə bilər. Lakin övlada gəldikdə isə bu isə müəyyən bir cəmaata aiddir, müəyyən bir kimsələrə aiddir. Övladdan fəxirlənmək, övlad insan zinət, yəni belə bərbəzək götürməsi insanın övladına, yəni ondan fəxirlənməsi bu müəyyən bir insanlara aiddir. Bunu da hamımıza, bu da hamımıza məlumdur. Kəmə ennəl mələ huvəl əsəbul-ləzi yunfiqu bihi aləl-bənin. Və həmçinin bu mallazan övladlarına infaq edirsən. Aydındır, Allah Teala burada belə qaydı. Yenə bir ayənin, burada Allah Subhanahu və Taala'nın malı övladlardan önə keçirməsindəki məqsəd oydu ki, malın insanların mənfəətinə keçirilməsi, insanların mənfəət cəhətindən onun faydalanması hər kimsəni əhatə edir. Aydın, yəni onun zinə olması, yəni malın, mülkün zinət olması, bu övladlardan, övlad sahiblərinin onu özlərinə zinət götürməsindən daha üstün. Çünki hər bir kiçikin də malı olur, hətta yaşlının da malı olur. Aydın, evlinin də və subayın da. Lakin evli, övladla fəxirlənmək isə bu yalnız ancaq evlənən kimsələ aiddir. Burada bu təqdim və təxir, önə və arxaya keçirilməsi Allah Subhanahu Taala'nın bəyan bir hikmətinin bəyanı idi. Təbiətü zinə. Zinənin təbii halı.
Semmahallahu zina li'annaha temnahul hayati behceti ve mazharan cemile. Çünkü belə deyək, istər mal olsun, istər övlad olsun, bu insanların həyatında özlərinə gözəllik götürmək üçün bərbəzək edərəkdən götürüldüyü haldır. İnsan tək malla mülklə öyünmür də, hətta övladları ilə belə öyünə bilir. Lakinnəha behcetul muaqqatatun meşubetun bit-ta'bi vel-mes'uliyyə və qad tezulu fi ayyi lahzatin bil-maut ev'l-faqr. Burada deməli Allah Subhanahu va Taala həm mal, mülk, həm də övladları bizə bildirdi. Lakin də Allah Subhanahu va Taala onların dünya həzinətinin bildirməsində və onların da müəyyən bir çətinliklə əldə olunması var, övladın olsun, istər malın olsun və həmçində onu əldə edildikdən sonra onu daşımağın da böyük bir məsuliyyəti vardır. Lakin sonda isə insan bir dəqiqə içərisində ölümlə fəxirləndiyi övladını da itərə bilər və bir anda malını da itirib kasıblaya bilər. El-fitnetu vel-ibtila. Vücudul mal vel-ebna əxbar ixtibaru lil-insan. Allah Subhanahu va Taala bu ayədə başqa bir ayədə bizə Allah Subhanahu va Taala maldır, övladdır, bunların insan üçün imtihan olduğunu bildirir. İstər mal olsun, İstər övlad olsun. Bunlar insan üçün bir ixtibardır, yəni imtihandır. Ya onu düzgün tərbiyə edəcək, ona xeyir verəcək, ya da ki onu düzgün yolla işlədəcək, ona xeyir verəcək və ya da ki əksi. Aydın. Həl yeşkurullah aleyhimə və yestə'minuhə fit-ta'a. Dediyimiz kimi, mal olsun, övlad olsun, bu insan üçün bir imtihandır. Allah görəsən ki, Allah Teala o övlad verdikdə, o mal verdikdə götürən o Allaha itaətdə xərclədi mi, sərf etdi mi? Və yaxud da ki, bu iki nemətə görə insan Allaha şükr etdi mi? Və yaxud da ki, istər mal olsun, istər övladı, onları istifadəsində onları haram yolla, haram qazancla qazanması və yaxud da ki, övladlarını harama meyl etməsi və yaxud da harama yönətməsi ilə bu imtihandan insan bir mənalı olaraqdan uduzmuş sayılar. Və həmçində bu iki zinətin insan həyatındakı rolu o müvəqqətidir. Əbədi heç bir zaman, dünya malı heç bir zaman insanda əbədi qalan şeydir. Həmçinin övlad da. Aydındır. Deyir ki, muəqqə əzzine fil-lüğatil ərabə hiyə şey'ul xaricilləzi yəhkələmə bil-insani və leysə min aslihi. Lüğati mənasına deyir ki, zinə odur ki, insanın əslində olmayan, daxilində olmayan, lakin sonra da onun bərbəzək kimi götürülən bir şeydir. Aydındır. El-həyatü dünya. Dünya həyatı üçün. Aydındır. Dünya həyatı, dünya özü də lüğati mənasına mənə gəlir. Dünya yaxın olan və yaxud da ki, zəval olacaq bir şey adlandırır dünya. Dünya sözün mənası, yəni sonda məhv olacaq, yox olacaq bir mənanı verir. Yəni dünya özü belə yoxluğa məruz qalacaqsa, oradakı zinət, oradakı bərbəzək gör, sonda ondan daha çox yoxluğa məruz qalacaqdır. Fəinə hədihi zinə sətəzulu hətmən. İmmə bidəhəbil məli əvül mevtul bin əbnə əv mevtul insan nəfsuhu və tərəkəha xəlfə. Əvvəl dediyimiz kimi bu mal bir mənalı olaraqdan hətmən yox olacaqdır. Və sənin malın əlindən getməsiyle, övladlarının itməsiyle və yaxud da bu ikisi yoxdur, sənin ölməyinlə. Və ondan sonraki, yəni sənin malın mülkünü səndən sonraki kimsələrə tərk edəcəksən deyə qoyur. Bu el-fərqu beynə zinəti ta' və zinəti fitnə. Bizə burada bərbəzəyin insanı itaəti sövq etməsiyle bərbəzənin insanı imtihana və yaxud da ki fitnəyə sövq etməsi arasında fərq vardır. Maldır, övladdır, insan üçün iki tərəfi kəsən qılınc kimidir. Yənqəsimu təamülü ma'ahuma ilə halətin. Və bunlarla insanın müamilə etməsi, davranması iki şey görədir. Əz-zinətül məzmumə əl-fitnə, ya bunu insan yaxşı, məzəmmət olunan yerdə istifadə edə bilər.
Aydındır. İzə iştəqələl insanu an ta'atillah və təba'hul kibr və təfəxuru və nisyanil əxirə və sara səbən fit-tuğyan. Deməli, əgər insan malı Allahdan qeyrisinə itaətdə istifadə edərsə və yaxud da ki, Allaha itaətdə ona kibir, fəxirlənmək, axirəti unutmaq səbəb olarsa, artıq bu iki neməti o həddini aşmış olar və bu sonda məzəmmətə düçar olmağına səbəb ola bilər. Və bu iki xüsusada Allah Subhanahu və Taala'nın bu ayəsinin mənası yerinə düşür ki, Allah Taala orada buyurdu ki, İnnəmə əmvalukum və əvladukum fitnə. Sizin mallarını, başqa bu ayədir. Bu ayə başqa surədə keçən ayədir. Ki, həqiqətən sizin mallarınız da, övladlarınız da fitnədir. Yəni, sizlər üçün imtihandır. İmtihandır, ya səni itaətə yönəldəcək, malın, istər övladın və yaxud da ki, əksi. İkinci, təriflənən neymət, təriflənən zinə. O da hansıdır? Allah Taala'nın sənə verdiyi bu iki neyməti Allaha itaətdə istifadə etmək. İstər övladların olsun, istər malın olsun. Halalından qazanırsan, sədəqə verirsən, övladları da həmçinin təqvanı, ixlası, şirkdən uzaq olmağı, tövhidi və s. İslam əhkamlarını örgədərəkdən onu Allah Taala'nın istədiyi formada halal qazancla və gözəl tərbiyə ilə böyüdürsən. Və belə olduqda biz bu ayənin siyaqından çıxmış olaraqdır ki, Allah Teala demişdik ki, övladlarınız və mallarınız və övladlarınız sizin üçün bir imtihandır, fitnədir. Əgər biz Allah'a itaətdə istifadə edəriksə, Allahın izni ilə biz bu məzəmmət olunan firqədən çıxmış olaraq. Bizə bu ayənin birinci hissəsi idi. Həqiqətən Allah da bizə bildirir ki, var dövlət və var dövlət övladla dünya həyatının bərbəzədir. Və ikinci hissəsində bizə bildirildi ki, وَالْبَاقِيَاتُ الصَّالِحَاتُ خَيْرٌ عِنْدَ رَبِّكَ ثَوَابًا وَخَيْرٌ əmələ. Aydın, sanki birinci hissə ikinci hissənin müqəddiməsidir. Birinci hissə ikinci hissəni açıqlayır. Ki, əbədi qalan yaxşı əməllər isə Rəbbinin yanında savab və ümid baxımından daha yaxşıdır. Bizə burada Allah Teala nəyi bildirdi? Limədə summiyyətil baqiyyət. Ne üçün burada Allah Teala baqi qalacaq xeyir əməllərdən bəhs etdi? Əvvəlki ayəni bir xatırlasaq nə demişdik? Maldır, övladdır. Bunlar hamısı dünya həyatının bərbəzəyidir. Yəni keçici şeylərdir. Lakin Allah Teala ayənin sonunda ikinci hissəsində deyir ki, "Vel baqiyyət." Əbədi insanları qalacaq, onunla bərabər olacaq xeyir əməllər, salih əməllər vardır. Aydın, necə Allah Teala burada? Baqiyyət, yəni onunla bərabər qalacaq əməllər olaraqdan buyurdu. "Li'annəd dünya tənfi və kullu ma fiha min amwalin və qusur vel evlad yazulu və la yedxulu ma'al insani fi qabrihi li'anna amaluhu illa amaluhu salih." Çünki ne üçün Allah Teala salih əməlləri, yaxşılıqları, bütün xeyirlər, savabları Allah Teala bəqiyyət, davamlı olaraqdan, davamiyyətli qalan olaraqdan bildirdi Allah Teala. Çünki dünya həyatı, dünyada olan bütün qəsrlərdir, övladlardır, hamısı sonunda yox olacaqdır. Və səninlə qəbrə girəcək olan salih əməllərindir. Necə ki bunu Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhih bir hədisində buyurmuşdur. لماذا سميت الباقيات الصالحات البقاء أثر سميت الباقيات لأنها زينة الزائلة لأنها ضد زينة الزائلة. Çünkü burada Allah Subhanahu ve Taala ne için bunu bakiyet adlandırdı? Bu da ayenin evvelki hissesinin əksi ziddi olduğundan dolayıdır. El-malu yefni vel-evlad yemut vel-hayya yentehi emmel-amel salih فَيْتَحَوَّلَ رَصِيدِ الدَّائِمِ الْمُسْتَمِرُ لَا يَنْقَطِعُ بِمَوْتِ الْاِنْسَانِ. Ki maldır, dünya hayatı maldır, sonunda fani olacak, övladlar ölecek, senin şöhretin yok olacak. Lakin gördüğün her hansı bir salih əməl olsun, onlar seninle beraber senin
senin üçün sənə ölümdən sonra daima kömək edəcək və daima sənin saxladığın əməllərdən olacaqdır. Ər-rafiqu fil qabr. Həmçində insanın etdiyi salih əməllər ona qəbrində gözəl bir yoldaş olaraqdan gələcəkdir. Bu da uzun səy hədisdə vurğulamaqdadır. Və fil hədisi Nəbi sallallahu aleyhi və səlləm yetbi'ul meyyitə thəlâthə. Peyğəmbərimiz demiş ki sallallahu aleyhi və səlləm insan öldükdə onu üç şey təqib edər. Əhluhu və maluhu və ameluhu. Onun əhli və malı və övladı. İkisi qaydar, lakin biri onunla bərabər qalar. O vaxtı belə bir adət var idi ki, insanlar öldükdə onun malı mülkü diqqətli olun. Diqqətli olun. İnsan öldükdə nə edərdilər? Onun heyvanlarını onunla bərabər aparardılar. Aydın ailəsi ilə onunla bərabər gedərdilər. Yəni, insan öldükdə onun iki şey təqib edir. Bir özü, bir malı, bir də ailəsi. Özü əməli ilə qalır, malı qayıdır, ailəsi də qayıdır. Bir həftə, bir ay ağlaşma, ondan sonra malı necə bölək, kimə nə qədər çatır deyə artıq bölgü baş verir. Aydındır. Orada qalmışdı o. Aydın, bu hədisdə bizə bunu bildirir. Təfsilatlı şəkildə baxaq, burada davamiyyətli qalacaq əməllər dedikdə Allah Teala bizlərə nəyə bilir? İttefaqal ulemâ'ul mufassirun alə ennəhə kullu amelin salih yuradu bi vəçhallah. Baqiyyət-i salihət dedikdə, qalacaq olan salih əməllər dedikdə burada müfəssirlərin ittifaq etdiyi budur ki, Allah xətrinə, Allah üzü xətrinə ixlaslı şəkildə olunmuş hər bir salih əməl baqiyyət-u salihət olaraqdan keçməkdədir. Lakin rəkkizu alə ə'məlul muhəddədə ləhət fazlın adim. Lakin burada müəyyən bir hədisdə bu baqiyyət-u salihəti bizə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən bildirilmişdir. Müəyyən bir əməl var ki, xüsusən bu ayə ona işarədir. Lakin ümumən hər bir salih əməl də baqiyyət-i salihətə daxildir. Məsələn üçün, bu həmçin baqiyyət-i salihəti İbn Abbasdan gələn rəvayətdə, yəni burada əbədi qalacaq əməllər nəyə daxildir? Deyirlər ki, Subhanallah, vəlhamdülillah, və la ilahə illallah, vallahu akbar, və la havlə və la quvvətə illə billahil aliyyil azim. Bu baqiyyət-i salihətdir. Yəni, buna bəzən müfəssirlər deyirlər ki, baqiyyət-i salihət əməlləri ilə, burada xüsusi olaraqdan baqiyyət-i salihət deyildi. Bundan başqasının fərqi nədir? Çünki insanlar bəzən başqa əməllər edir, salih əməllər edir. O kimisə haqqına girdisə, yəni müflis hədisin bilirsiniz də, o namaz qılacaq, oruç tutacaq və s. və s. Lakin qiyamət günü gələcək, onun filan savabı götürüləcək. Lakin deyirlər ki, baqiyyət-i salihət bu, o verilməyəcək, onunla davamiyyətli qalacaq əməllərdən sayılır. Aydın, bəzi əməllər onlardan məsələ üçün deyir ki, la havlə və la quvvətə illə billah kənzu min kunuzil cənnə. Nədir? Cənnət xəzinələrindən bir xəzinədir. Yəni, o sənin onu görmədikcə, o açılan deyil, xəzinə bu mənəyə gəlir də. Həmçinin bu da, həmçinin salih əməllər də insanla davamiyyətli qalan və o, hətta haqlar paylandığı zaman və ya haqlar götürüldüyü zaman götürülmədən insanda qalacaq əməllərdən sayılır. Xüsusən bu ayə İbn Abbas işarətən deyir ki, buradakı məna Subhanallah, vəlhamdülillah, və la ilahə illallah, vallahu akbar, və la havlə və la quvvətə illə billahil aliyyil azim. Bu zikri baqiyyət-u salihət xeyirli əməllərdən sayılır. Və həmçinin də deyilir ki, baqiyyət-u salihət daxildir ki, fərz əməllər. Məsələn, salavat-ül xams. 5 vaxt qıldığımız namaz. Çünki o heç bir zaman götürülə bilməz. Aydındır. Və həm baqiyyət salavat-ül xams fi əvqati. Vaxtına qırılacaq 5 vaxt namaz. Və həmçində Ramazan ayında tutulacaq fərz orucu. Və həmçində fərz zəkatı. Və həmçində həcc. Və həmçində əl-əməl mütəəddiyyədi nəf.
insanlara qarşı, yəni insanlara xeyir verəcək əməllər. Məsələn, faydalı olacaq əməllər. Bunlar məsələn misal sədaqatul cariyə. Sədaqatul cariyə aydındır. Axar sədaqə, nəşrul ilmi ən-nafi, insanlara fayda verəcək elmin yayılması, tərbiyyət əvlad alə-salah, övladları islah üzərə, doğru və düzgün üzrə islah etmək. Və həm yetəhəvvəlul vələdu min zinətid-dünya ilə amalin baqi. Əgər sən ona gözəl, axirətə fayda verəcək əməllərdən ona öyrədərsənsə, o üzrə yetişdirərsənsə, o dünya həyatın zinətindən axiretin bəqiyyət-i salihətə çevrilə bilər. Aydındır. El-xülasət tərbiyyətin lil-Qur'anil Kərim la yatlubu minəl insanir rəhbəniyyəti əv tərkul kəsbil məli və itticahul əvlad və citinabul əvlad. Burada Allah subhanahu wa ta'ala Qur'anda bizə xülas olaraq bir Qur'an tərbiyəsindən verir ki, burada Allah Teala bizdə insanlardan ibadətə adanmasını, maldan və övladdan uzaq durmağı buyurmur Allah Teala. Bəzən insanlar bunu düşünə bilər də, maldır, övlad, eşitmişəm fitnədir, insanlar imtihandır, mən ondan uzaqdım. Yox, Allah Teala heç bir zaman bizə bunu buyurmaz. Bəl yatbitu təalluqul qalbi. Lakin Allah Subhanahu wa Taala malın da varsa, övladın da varsa, lakin Allah Teala bizlərə qəlbin nəyə bağlanmasını, nədən asılı olmasını Allah Teala bizə burada öyrədir. Vel matlubu huve ca'lul mal vel awlad fil yedid li xidmeti dünya ve fid din ve dünya. Allah Teala'nın bizdən tələbi, mətləbi odur ki, insan istər övladı olsun, istər malı olsun, onu həm dünyasına, həm ahirətə xidmətdə istifadə etsin. Aydındır. Və ca'alal ahirete vel amel salih fil qalbi kel hedefil esma. Və insan ahirətdə istər övladda olsun, istər malda olsun və salih əməllərin qazanılmasına bu iki şeydə ahirət onun hədəfi və məqsədi olsun. Aydındır. Bu da Allah Subhanahu Ta'ala ayəsinin bizə buyruqlardır ki, Allah Teala bizə ilk öncə var dövlətin və övladların dünya həyatının zinəti və hər bir zinət də sonda zəvala uğrayacaqdır. Və ayənin ikinci hissəsində Allah Teala bizə buyurur ki, lakin əbədə qalacaq yaxşı əməllər isə Rəbbin yanında savab baxımından və ümid baxımından daha fəzilətli deyil. Allah Teala bizlərə eşitdiyi faydalardan etsin. Və sallallahu ala nəbiyyina Muhammed və ala alihi və sahbihi və səlləm.